Mən Bayramov Nəsrullah Xeyrulluoğlu ilk öncə çıxışıma başlamamışdan qabaq, müraciət eləməmişdən qabaq Azərbaycanın böyük vətən müharibəsində həlak olan vətən müharibəsi şəhidlərinin hamısına Allahdan rəhmət diləyirəm. Onların anasının əlindən öpürürəm, ataların qarşısında baş əyirəm, diz çökürəm. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsulu əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Mən qısaca özüm haqqında məlumat vermək istəyirəm. Uzun illər, 18 il Naxçıvan Muxtar Respublikasında müxtəlif rəhbər vəzifələrdə işləmişəm. 5 il Naxçıvan Muxtar Respublikası Ali Məclisinin deputatı olmuşam. Və başıma gələn 2018-ci ildə bir hadisə ilə bağlı, böyün çıxmağımın məqsədi ilə bağlı sizə qısaca məlumat vermək istəyirəm. 2018-ci ilin ortalarında yaxın dostum bir nəfər məni Elçin adlı, Elçin Bağırov adlı bir şəxslə tanış etdi. Onun iş adamı olduğunu, armaturla, betonla, tikintilərlə işlədiyini mənə bildirdi. Və ona maliyyə köməkliyi edəriksə, onun bizə qarşı müsbət addım atacağını, əldə elədiyi gəlirin bir hissəsini bizimlə bölüşəcəyini dedi. Mən Elçinlə görüşdüm. Biz 6-cı mikrorayonda Xudafərin kafesində Elçinlə görüşdük. Müəyyən məsələləri aydınlaşdırdıq. O ancaq hələlik armaturla məşğul olduğunu və ilk öncə ona 123 min manat pul ehtiyacı olduğunu dedi. Birinci partiya malı almaq üçün. Mən 76 min ondan əvvəl deməli digər iki yoldaşda işdə mənim pulum var idi. Mən həmin pulu həvalə elədim, verdilər. Mən onların iştirakı ilə verdim Elçinə. Dalınca 50 min pul gəlib gətirib şəxsən sahib verdim yenə də Elçinə. Qısa deyim, deməli iyul ayının ikisindən sentyabr ayının ikisinə dək bir ay ərzində Elçin məndən 23 min 800 manat Azərbaycan manatı pul vəsaitini əldə etdi. Və bizə bir ay vaxt istədi, bir aydan sonra həm ana pulu qaytaracağını və üstündə qazancın 30% bizə gəlir verəcəyini qeyd etdi. Biz bir ay gözlədik, bir aydan sonra Elçindən xəbər çıxmadı. Mən Elçini çağırtdırdım, yenə həmin kafedə biz görüşdük Elçindən və ondan pulun aqibətini soruşdum. Elçin armatur aldığını və iki tikintiyə verdiyini qeyd etdi. Biz həmin tikintiləri onun idarə etdiyi Kia markalı, ağ rəngli avtomobillə mən onunla tanış eləyən Habil və Kərbəlayı Samir deyilən bir nəfər Elçinlə bərabər getdik həmin tikintilərə. O, üçüncü mikrorayon bazarının qarşısında yeni fundamenti qoyulmuş binanı və Xətai rayonunda Günəş Petrol ərazisində deməli tikintisi başlanmış özünü qoyulmuş binaları bizə göstərərək həmin armaturları həmin binalara verdiyini qeyd etdi. Üstündən bir neçə müddət keçəndən sonra yenə də Elçindən xəbər çıxmadı. Mən özüm, öz müşahidəmlə gedib həmin tikintilərin, MTK-ların sədirləri ilə görüşdüm. Hər ikisi mənə dedi ki, Elçin adında adam tanımırlar və hələlik onlar heç armatur işlətmirlər. Qazıntı işləri gedir, onlara armatur ehtiyac deyil. Mən Elçini yenə də çağırtdırdım. Elçin bundan sonra bizdən qaçmağa başladı. Telefonlara cavab vermirdi. Müxtəlif bəhanələrlə yayınırdı. Sonda mən onu telefonda əldə etdim və Elçinlə yenə 6-cı mikrorayonda Həsir kafesində onunla görüşdük. Görüş zamanı Elçin deməli müəyyən səbəblər gətirdi. Bu səbəblərdən hələ ki vəsait əldə eləyə bilmədiyini dedi və əvəzində bir neçə mənzil təklif elədi. Mən etiraz eləmədim, pulum əlindən getmişdi. Həmin mənzillərə Çapayev küçəsində, Keşmiş Çapayev küçəsində həmin mənzillərə getdik, baxdıq.
Söz verdi, sabah senetleştiririm. MTK'nın mukavelesi ve mali araçını veririm sana. Bu yine de yalan çıktı. Elçinle bir de görüşenden ben ondan yazılı kabz istedim. Ona kadar bizim söhbetlerimiz ancak şifayı getirdi. Hiçbir yazılı senet yok idi aramızda. Elçin öz hoşuyla aileşerek ki benim size 300 bin borcum var dedim. Yok Elçin, senin bana 230 bin 800 manat borcum var. O öz təkidiyle 245 bin manatlık kabzı imzalayıp bana verdi. Biz bir müddət də gözlədik. Bir ayda keçəndən sonra alınmadı. Mən deməli məcbur qalıb onun atasının yaşayış yerini aydınlaşdırdım. Şirvan şəhəri. Və gedib atasının deməli səhiyyə idarəsində zavxoz işlədiyini aydınlaşdırdıq. Və kişi ilə görüşdük. Səməd adı da bir şəxsdir. O bizi evinə dəvət elədi, oğlunun əl yazmasını oxudu və bizdən xahiş elədi ki, inzibati orqanlara müraciət etməyək. Mən özüm gələrəm Bakıya və bu məsələni yoluna qoyaram. Biz insanıq, o kişiyə inandıq. Kişi öz balaca oğlu ilə üstündən 10 gün keçəndən sonra Bakı şəhərinə gəldi. Onların çoxdan tanıdığı, Elçinlə bir yerdə tanıdığı Samir adında bir nəfərlə onlar gəldilər, yenə biz bir kafedə əyləşdik. Yenə hörmətlə, izzətlə biz kişini qəbul elədik. O bizi dinlədi və mənə söz verdi ki, ay yarım ərzində bu məsələ bağlanacaq. Siz polisə, prokuraturaya müraciət eləməyin. Məsələ ay yarım keçdi, yenə heç bir nəticəsi olmadı. Yenə uzun çəkişmələr, dartışmalar. Mən məcburiyyət qarşısında qalıb, 2019-cu ilin oktyabr ayında Bakı şəhər prokurorluğuna yazılı müraciət etdim. Və atılmağım barədə, bu dələduz haqqında tədbir görülməsi barədə müraciət etdim. Deməli, məsələ araşdırılması üçün, təhqiqat üçün Bakı şəhər polis idarəsində, baş polis idarəsində göndərildi. Təhqiqat çox səlis, dəqiq, müstəntiq orada təhqiqatçı hər şeyi aydınlaşdırandan sonra prokurorluğa məruz etdi. Prokurorluğun məruzəsindən sonra həmin ərəfədə elçin haqqında əlavə 4 nəfərə də dələduzluq faktı ilə açılmış cinayət işi korrupsiya idarəsində idi. Həmin materialları da material şəkildən də birləşdirmək üçün həmin idarəyə yönətdilər, göndərdilər. Biz korrupsiya idarəsində bir dəfə çağırıldıq. Mən gəldim ora, məndən heç bir izahat almadılar. Və nəticəsi barədə mənə deyiləcəyini xəbər elədilər. Bir neçə müddət keçəndən sonra mənə Yasamal rayon polis idarəsindən Cavid adlı bir müstəntiq zəng vurdu. Və həmin işlə bağlı istintaqın ona havalə olunduğunu prokurorluq tərəfindən mənə elan etdi və gəlməyimi tələb etdi. Mən gəlib Cavid Əhmədovla görüşdüm. Çox səmimi məni qarşıladı. Səmimi söhbətimiz alındı. Lakin Cavid Əhmədov bilişin birinci günü əşi, nə istəyirsiniz? Bu bir mülkü işdir, gedin verin məhkəməyə. Birinci günü, hələ heç iş araşdırılmayıb, mən ifadə verməmişəm. Şahidlərim dindirilməyib. Gedin verin məhkəməyə. Ona dedim ki, burada cinayət faktları var. Məni bu ehtibarımdan sui istifadə eləyib, məni aldadıb, heç bir armatur işi olmayıb, heç kimdən armatur alınmayıb, heç kimə verilməyib. Bəs bu nə tər dələduzluq deyil, nə tər cinayət? Nə isə axırda son mən vəkilim, Elçin vəkili, deməli, bizi üzləşmə aparıldı. Elçin həmin üzləşmədə, lakin mən ona əlimlə nağdı sahib verdiyim əlbəl 50 mini deyəndə, o 45 mini, o yəqin ki, üzləşmə protokolunda cinayət işin içində var. Mən özüm də oxudum onu. 45 minə etiraf elədi və qalanlarının məndən yox, Habildən aldığını dedi. Mən bütün müraciətimdə, bütün inzibati orqan rəhbərlərinə müraciət edib deyirəm ki, mən Habilin iştirakı ilə və digər insanların iştirakı ilə o pulları gətirəndə həmin vaxt Habilin qolu sınmışdı. O pulu Kərbəlayı Samir deyilən bizim bir dostumuz var, o məndən alıb sahib elçinə verirdi. Bu məsələlər belə istintaq aparıldı. Sonunda Cavid Əhmədov sentyabr ayında həmin işə xitam verdi. Xitam haqqında qərar qəbul elədi.
Biz öz növbəmizdə baş prokurorluğa, Yasamal rayon prokurorluğuna müraciət etdik. Şəhid etdik. Şəhidimizdən sonra məsələ araşdırıldı və həmin istintaq işi təzdən istintaq işi xitam verilərək yenidən Yasamal polisinə istintağa qaytarıldı. Yenə buna reaksiya verilmədi, məsələ ilə bu qaydada qaldı. Son dünənki gün biz gəldik yenə vəkillə saat 1-in yarısında oldu polis idarəsində. Aşağıdan növbətçi polis zəng elədi, Fina müəllimlə danışdı. Ki filan kəs gəlib, filan kəs gəlib, dedi yanımda dindirilmə gedir, gözləsinlər çağıracağım. Biz orada 40 dəqiqə gözlədik, alınmadı. İkinci dəfə polis zəng eləyəndə zəngə cavab vermədi. Bizim mobillərdən qaçır, cavab vermir. Dalıca bir nəfər yoldaş tanıdığımız adamla xahiş elədi ki, ona deyin ki, biz bu soyuqda burada dayanmışıq. Mən onun atası yaşındayım. Bizi qəbul eləsin ya da bir söz desin bizə. O adam bizə zəng elədi, dedi ki, Pinhan otağında yoxdur, otaq bağlıdır. Və biz çıxdıq getdik. Mən bugün bizim bu ölkədə baş vermiş bu hallarla, bu hadisələrlə, dünən möhtərəm prezidentin televiziya ilə çıxışına bir daha baxdım. Bir daha ürəyim qürur üstü ilə döyündü. O bir daha o dəmir yumruğunu qaldırdı ki, hələ bu yumruq soyumuyub. Bu yumruq, bilirsiniz, əgər ölkə daxilində də o yumruq, o vəzifəsini icra eləməyən, o vəzifəsindən qaçan, vəzifəsinə barmaq arası baxan o orqan işçilərinin başına vurulsaydı, onda bu ölkədə qanun qayda tam təmin olunardı. Bugün biz planlaşdırmışdıq ki, Yasamal rayon prokurorluğunun qabağında bu mən bu çıxışımı eləyim, bu çəkiliş geçsin. Lakin heç bizim yoldaş aparaturasını quraşdırmamış bir 5-10 nəfər polis çevir uşaqları, yoldaşlar oradan çıxdılar və bizdə burada çəkiliş olmaz dedilər. Mən başa düşmürəm. Bu şəhərin mərkəzi, şəhərin içi, prokurorluğun binasının qabağı. Niyə olmur? Bax, bu bizə aydın deyil. Bu başa düşüləsi bir termin deyil ki, burada çəkiliş aparmaq olmaz. Mən belə başa düşürəm. Əgər biz demokratik ölkədə yaşayırıqsa, əgər biz qanunlarla idarə olunurqsa, o çəkilişi də çəkmək olar. Mən bugün bu çıxışımın sonunda ölkə prezidenti, Ali Baş Komandan, cənab İlham Əliyevə, Respublikanın Baş Prokuroru Kamran Əliyevə, cənab Kamran Əliyevə, Respublika Daxil İşlər Naziri cənab Vilayət Eyvazova müraciət edirəm və xahiş edirəm. Mənim bu yaşda, məni bu dələduzun əlindən qurtarın, onun qurtarılmasında mənə köməkli eləyin. Bu orqanlara bir tapşırıq verin ki, mən demirəm, mən əgər qanunsuz iş görmüşəmsə, mən haradasa bir qanunsuz, mən cəzalanım. Yox, Elçin Bağırov dələduzdur və bugün də bu ünsür Bakı şəhərində dələduzluq eləyir. Mən başa düşmürəm, əgər bu dələduz bir ipi yığılmasa, bu dələduz bir yoluna qoyulmasa, deməli, o hələ mənə bir nəsə də eləyə bilər mənə. Mən bir şey demək istəyirəm. Elçin Bağırov, sənin atandan da yaşlıyam. Sən onu bil. Sən onu bil ki, sən mənim heç yanından yel olub keçə bilməzsən. Bu dövlət qanunla idarə olunur. Bu dövlətdə qanun işləyir. Və bu dövlətin başında oturan, qanuna, hər şeyə baş əyən bir adamdır. İlham Əliyevdir, cənab İlham Əliyevdir, Ali Baş Komandandır. Dünya tarixində görsənməyən bir müharibəni 44 gündə udan bir kişidir və mən onun atasına 18 il istər Sovet quruluşu vaxtı, istər demokratiya vaxtı xidmət eləmiş bir adamım.